Əməliyyat üsulu ilə sümükləri dartmaq, bununla da istənilən yaşda boyu uzatmaq mümkündür. Amma biz bu proseduru adətən hər kəsə etmirik. Həqiqətən boyu çox qısa bəylərə və xanımlara, məsələn 1 metr və yaxud da 1 metr 10 santimetr olanlara tövsiyə edirik. Bu sözləri Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində qonaq olan ortoped travmatoloq uzman doktor Kənan Mirzəzadə deyib. Uşaqlıq yaşından bir neçə kit əməliyyat keçirirlər və nəhayət boyları 1 metr deyil də 1 metr 45 santı, yəni 40-45 santıya qədər uzada bilirik. Böyümüş insanlarda artıq 18 yaşını geçmiş, yəni ərgənlik dönəmini atlatmış insanlarda da boy qısalığı şikayəti olan insanlarda bəli, boy uzatmaq olurmu? Ayaqlardan boy uzatmaq mümkün. Biz onlara İlizarov və yaxud eksternal fiksator dediyimiz dışarıdan aparatlar qururuq. Hər gün 1 milim, 1 milim, 1 milim uzada bilirik. Təbii ki, əməliyyat olduğu üçün ağrılı prosesdir, amma necə deyək, gözəllik qurban tələb eləyir. Çünki bu uzun bir prosesdir, ağrılı bir prosesdir, dedim ki, riskli bir prosesdir. O yüzden məcbur qaldığında bir şey eləmək lazımdır, təbii ki. Hündürlüyü 150 santimetre qədər olan insanlar boyunu kompleks etdikdə əlbəttə onların əməliyyat olunması vacibdir, amma boyu 1.70 və ondan daha hündür olanlara bu əməliyyatı məsləhət görmürəm, deyə həkim bildirib.